Saçlarınıza və dərinizə qulluq edirsiniz. Bəs beyninizə necə? Beyninizə qulluq etmək istəyirsinizsə, onda mənə qulaq asın. Bunun üçün nə lazımdır? Ginkgo biloba bitkisini tanıyırsınız. Ginkgo biloba bu beyin qan dövranını yaxşılaşdırır, yaddaşı gücləndirir və diqqəti cəmləndirir. Daha bir beynin qidası var. Bu da omega 3'dür. Omega 3 isə bizim beynimizdə hüceyrələrin membramasının tərkibindədir. Komponentinin biridir. Ve buna göre de bunlar ikisi bir yerde birleşende ginkgo biloba ile omega bizim beynimizi aktifleştirir, qan dövranını yaxşılaşdırır, yaddaşı gücləndirir və diqqəti cəmləndirir. Bizim beynimizi yorğunluqdan və yükləməkdən qoruyur. Bunların hamısını siz tapa bilirsiniz bax bunun içində. IQ-Box məhsulunun içində. IQ-Box'un tərkibi də elə həmin bu ginkgo bilobadır və omegadır. Mən üzümə 2 dənə almışam. Çünki hər gün bundan 2 paçka içirəm. Mənim beynimdə bu naqruzkanı götürür və diqqəti cəmləndirir. Ona görə də sizə də tövsiyə edirəm. Uşaqlarınıza 1 paket, amma özünüz mütləq 2 paket istifadə edin.